Xarici İşlər Nazirliyi harada yerləşir? Şixəli Qurbanov adına küçədə. Və orada bir nəfər gənc diplomat işləyirdi. Şixəli Qurbanovun oğluydu. İlqar Qurbanov. O bacarıqlı diplomatdı, savadlı diplomatdı. Bundan xilas olmaq lazımdı. Və günlərin bir günü İlqar Qurbanov gəlir işə, həm də üzr istəyir, milli adamdır, milli kadırdır. Şixəli Qurbanovun oğlu nə qədər olsa. Bu işə gəlir, görür ki, qapıda polis bunu buraxmır. Niyə buraxmırsan? Səni maddi ilə işdən qovmuşuq. Kim? Mamedyarov. Axı, nəyə görə? Belə məsləhət oldu. Və bu geri qayıtdı. Geri qayıtdı, bir kere müraciət elədi, mümkün olmadı. Bunu işdən maddi ilə qovublar. Bilirsiniz nəyə görə maddi ilə? İmkan vermədilər ki, ərzə yazsın. Bu maddi ilə qovdular ki, bir də bu işə gəlməsin, qayıda bilməsin bu işə. Diplomatiyanın qapısı bunun üçün bağlı olsun. Bu bir kere müraciət elədi, milli adam olduğuna görə bunu götürmədilər işə. Bu bir. İkincisi, Ziya Bunyatovun oğlu. O da milli adam idi. Milli kadr idi. 30 il işləmişdi bu sahədə. Gündən bir gün gəlir işə, görür, bunu polis içəri buraxmır. Niyə içəri buraxmırsan? Səni maddi ilə qovublar işdən. Nəyə görə? Bilmirəm mən. Və geri qayıdır. Çünki bu Ziya Bunyatovun oğludur. Çox sirlərdən halidir. Və bunu da geri qayıtdılar, qaytardılar. Bu, heç yerə müraciət eləmədi. Bildi ki, mənasızdır. İlqar müraciət elədi. Nəyə nail oldu ki, Heydər, yəni Ziya Bunyatovun oğlu müraciət eləsə nəyə nail olsun? Heç nə, evə qayıtdı. 2-3 il dözdü, sonra axırda ürək partladı, öldü. Dünyasını dəyişdi. Təsəvvür edirsiniz, milli kadrlar uzaqlaşmalıdır Xarici İşlər Nazirliyindən. Və heç kim maraqlanmadı ki, bunu nəyə görə işdən çıxartmışdınız siz? Nəyə görə bunu belə siz, necə deyirlər, təhqir edirsiniz bir növ? Heç kim əhəmiyyət vermədi. Ziya Bunyatovun oğlu, Şixəli Qurbanovun oğlu işləyə bilməzlər Xarici İşlər Nazirliyində. Ona görə ki, bunlar peşəkardılar. Peşəkardılar isə bizim Xarici İşlər Nazirliyindən lazım deyil.